Azərbaycan Yazıçılar Birliyinin üzvü Cəlaləddin Qasımovun 27 ildən sonra adlı əsəri çapdan çıxıb. Kitabın müəllifi Cəlaləddin Qasımov hərbiçi olub. Müəllifin tərcümeyi halı ilə tanış olanlar Çinində pagon gəzdirən bir adamın ədəbiyyata marağına təbii yanaşırlar. Çünki Cəlaləddin Qasımovun dayısı Samir Kazımoğlu ədəbiyyat aləmində tanınan yazıçılardandır. Cəlaləddin Qasımovun yazmaq istəyi isə Qarabağ dərdi ilə bağlıdır. Məhz buna görə müəllif ilk kitabını Qarabağ müharibəsinə həsr edib. 27 ildən sonra kitabını müəllif sırf real hadisələr əsasında yazıb. Sirk Sarkisyan, Zorbalayan, onların iç üzvləri, hətta öz kitablarında onlar bir aşkar ediblər. O məlumatları mən əldə eləmişəm və bu kitabda ermənilərin xüsusi orqanları, Daşnak Üstün Partiyası, Asalanın Bakıda törətdiyi terror əməliyyatları və onların nizam nəvməsindən tutmuş hamısını qeyd eləmişəm. Sumqayıt hadisələri, başında kim durur, 20 yanvar hadisələri. Bu ermənilərlə bağlı tariximizin demək olar ki, bütün bildiyim məlumatları, öyrəndiyim məlumatların, arxiv sənədlərindən, ermənilərin hətta üzündən aldığım məlumatları əsasında bura yerləşdirmişəm. Serik Sarkisyan ən yaxın adamı müharibə vaxtı olan bir erməni zabit ilə görüşdüm və müəyyən danışıqlardan sonra məlumatları verdi. 3 ilə yazılmış 27 ildən sonra kitabına Silinməyən Ləkə və 24 ilin ölüsü adlı 2 roman daxil edilib. Hər 2 romanda Qarabağ hadisələrindən, milli faciələrimizdən bəhs edilir. Mahmud Kaşqari adına Beynəlxalq Fondun prezidenti Elxan Zalqaraxanlı hər bir yazarın bu mövzulara toxunmasını vacib hesab edir. Cəlaləddin bu ilk romanıdır. Gec yazmağa başlayıb, güc yazmağa başlayıb. Elə ilk dəfədən yaxşı bir roman ortaya qoyub o mövzuda. Ona görə də mən onu təbrik edirəm. Gördünüz, mən fondumuz adından da onu təbrik elədik, sanyarlığı mükafatımızı verdik. Yəni illərdir biz vətənpərvərlik mövzusunda yazılan əsərlərə, mədəniyyət sahəsində görülən işlərə belə mükafatlar veririk və verməkdə davam edəcəyik. Tək Azərbaycanda yox, Azərbaycandan qıraqda da. 27 ildən sonra kitabı Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla xanım Əliyevanın təşəbbüsü ilə keçirilən Xocalıya Ədalət kampaniyasına ithaf olunub. Müəllifin növbəti kitabı Çingizxan həsr edilib. Artıq həmin kitab da çapdan çıxıb. Çingizxan romanının da ədəbi mühitdə maraqla qarşılanacağı gözlənilir. Ülviyə Sənqızı Şöhrət Babayev, Sənət Xəbər.